Məsələn, problemsiz həyat arzulayırsınız. Quran gəlib mənəvi muizə eləmir səni ki, Quran deyir ki, problemsiz həyat alınmayacaq. Yoxdur belə bir şey. Peyğəmbər buyurur ki, təəccüb edirəm insanlar, elə bir şey axtarır ki, Allah onu yaratmayıb. Yaranmamış bir şey. Dedilər, nə dedi? Dünya rahatlığı. Nə varlı üçün, nə kasıb üçün yoxdur belə anlayış. Yoxdur, belə anlayış yoxdur. Heç nə bunu həll eləmir. Pul sənin ehtiyaclarını təmin edə bilər, amma başqa yerdən narahatçılıq çıxardacaq. Rahatlıq yoxdur dünyada. Bilmirəm, necə fəryad edeyim səsim qulaqlarımıza çatsın.